Uşaqlar bizim gələcəyimizdir. Gələcəyimizi vətənpərvər ruhda böyütmək, sağlam ruhda yetişdirmək isə ən öndə gedən işlərdən biridir. Sumqayıt şəhər bağçaları isə bunun öhdəsindən layiqincə gəlir. Qırx nömrəli Lisan Körpələrev Uşaq Bağçasında Xocalını Unutmayaq, Unutdurmayaq mövzusunda açıq məşğələ keçirilib. Balaca fidanlar bağçada olan Xocalı faciəsi portreti önünə tər gül dəstələri düzüblər. Daha sonra qrupun müəllimi Xədicə Kərimova və balaca fidanlar qonaqları salamlayıblar. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Uşaqlar 5 qrupa bölünərək yerlərində əyləşiblər və onların Sumqayıt Şəhidlər Xiyabanına getmələrini əks etdirən video çarxa baxılıblar. Hər bir uşaq bir şəhidimizin adını söylüyüb. Raul deyəcəyəm, hansı şəhidlərimiz? Bəli, Ülvi Hüseynov. Cəbrail. Bəli, Cəbrail Dövlətzadə. Sonra kim demək istəyir? Bəli, Xudayar. Daha sonra qruplarla iş aparılıb. Hər bir qrup rəhbəri yerinə yetirdikləri tapşırıq haqqında məlumat verib. Uşaqlar idman hərəkətləri ediblər. Sonda körpə fidanlar hərflərdən qələbə sözünü düzəldiblər və mahnı ifa ediblər. Bağçanın müdiri Nigar Əliyeva və bağçalar üzrə metodist Aynur Şirinova balaca fidanlara uğurlar arzulayıblar. Şəmsdan Fikrətli Elbrus İsmailov, Dünya TV.